Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Milli Hərəkatın sədri Niqa Melyanın deputat toxunulmazlığının götürülməsi məsələsini parlament dəstəklədi. İclasda 88 deputat məsələnin lehinə, ikisi isə əleyhinə səs verib. Parlamentin bu qərarından sonra prokurorluğa Niqa Melya barəsində həbs qətimkan tədbirinin görülməsi vasitəçiliyi ilə məhkəməyə müraciət etmə imkanı verilir. Xatırladaq ki, qruplar şəklində zorakılığa rəhbərlik və zorakılıqda iştirak ittihamı ilə cinayət məsuliyyətinə cəlb olunan Niqa Melya barəsində Tbilisi Şəhər Məhkəməsi 2019-cu ilin iyun ayının 7-sində qətimkan tədbiri olaraq 30 min lari həcmində girov qərarı verdi və əlavə məhdudlaşdırıcı tədbir olaraq elektron monitoringdə tədbiq etdi. Lakin 2020-ci ilin noyabr ayının 1-də ictimai yerdə bəyanat verərkən Niqa Melya elektron monitoring üçün nəzərdə tutulan qol bağını açdı. Bundan sonra prokurorluq görülən qətimkan tədbirinin sərtləşdirilməsini tələb etdi. Məhkəmənin 2020-ci ilin 3 noyabr tarixli qərarına əsas Niqa Melya barəsində qətimkan tədbiri olaraq görülən girov məbləği 40 min lari artırıldı. Melyaya ödəmə müddəti olaraq 50 gün müəyyən olundu. Girov şərtlərinin icra olunmaması nəticələri barədə xəbərdarlıq etmək məqsədi ilə 2021-ci ilin fevral ayının 5-də Niqa Melya baş prokurorluğa çağırıldı. Lakin o quruma getmədi. Elə həmin gün prokurorluq Niqa Melyaya girov şərtlərinin yerinə yetirilməsi məqsədi ilə əlavə bir həftə verdi. Qurumdan bildirildi ki, girov məbləğinin ödənilməməsi halında prokurorluq məhkəməyə onun həbs edilməsi məqsədi ilə müraciət edəcək. Melyanın girov məbləğinin geridə qalan hissəsinin ödənilməsi müddəti 12 fevralda başa çatdı. Baş prokurorluq məhz elə həmin gün Niqa Melya barəsinə qətimkan tədbiri olaraq həbs qərarının verilməsi ilə əlaqədar parlamentə müraciət etdi. Vahid Milli Hərəkatın sədri Niqa Melya qeyd edir ki, girov məbləğini ödəməyi planlaşdırmır. Niqa Melya bildirir ki, Gürcü arzusu onu mühakimə edə bilməz. Milli Hərəkatın sədri Kelly Dignan'a da müraciət edib və ona belə bir sual ünvanlayıb. Əgər parlament fəaliyyətinə qoşulsaydı, o zaman nə olardı? Melya Alek Olisaşvilinin təklifinə də münasibət bildirib. Xatırladaq ki, Olisaşvili öz maaşını Melyanın girov məbləğinə bir hissəsi olaraq ödəməyə hazır olduğunu bildirmişdi. ATƏT-in fəaliyyətdə olan sədri ilə Gürcüstanın baş naziri arasında keçirilən görüşdə işğal olunmuş ərazilərdəki vəziyyət, regiondakı vəziyyət və aparılan demokratik islahatları müzakirə edildi. Georgi Qaxariya qeyd edib ki, Gürcüstan hökuməti İsveç krallığı ilə o cümlədən ATƏT-in sədrliyi dövründə də sıx prioritetlərdən biri olan ATƏT bölgəsindəki münaqişələrin həlli üçün əməkdaşlığı davam etdirməyə hazırdır. Görüşlərdə Cenevrə beynəlxalq müzakirələr və insidentlərin qarşısının alınması və mübarizə formatlarının effektiv işləməsi və əhəmiyyəti müzakirə edildi. David Zalqaliyani ATƏT-in fəaliyyətdə olan sədri An Lindeslə görüşüb. Xarici İşlər Nazirliyindən verilən məlumata görə Gürcüstan və İsveçin birinci diplomatlarının görüşündə ATƏT-in sədri ölkə ilə beynəlxalq əməkdaşlığın aktual məsələlərini müzakirə edib. Rusiya-Gürcüstan münaqişəsinin həlli prosesində aktiv iştirakın İsveçin sədrliyinin əsas prioritetlərindən olduğu qeyd olunub. Rusiya tərəfindən Gürcüstan bölgələrinin qanunsuz işğalının yaratdığı təhlükələrə diqqət ayrılıb. Zazı Qaxıladzenin qanunsuz həbsinə də diqqət yetirildi. Lelo Gənclər Təşkilatının üzvləri Gürcü Arzusu Mərkəzi ofisin qarşısında səssiz miting keçirdilər. Toplaşanlardan verilən məlumata görə onlar sosial və iqtisadi problemlərə etiraz edirlər. Etirazçılar Gürcü Arzusu yaxınlığındakı süni divar üzərində yazılar düzəltməyə çalışsalar da hüquq mühafizə orqanları buna imkan vermədilər. COVID-19-un yayılmasının qarşısını almaq üçün planlaşdırılan fəaliyyətlər Səhiyyə Naziri və Avropa Birliyi səfiri tərəfindən müzakirə edildi. Görüşdə Karl Hartzell peyvənd şirkətləri ilə danışıqlara getməyə hazır olduğunu bildirdi. Katerina Tkaradzenin sözlərinə görə artıq əlavə dozaların səfərbər edilməsi üçün danışıqlar aparılır. Karl Hartzell peyvəndlə bağlı bütün proseslərin uğurlu olacağını ümid etdiyini bildirdi. Koronavirusa 740 yeni yoluxma halı və tədqiq olunan 20549 nəfər, dünyasını dəyişən 14 pasient və sağlam 496 şəxs. Virusun qeydə alınması müsbətlilik göstəricisi 3,6% təşkil edir. Son 7 günün göstəricisi isə 2,4%-dir.
21 gün ərzində koronavirus səbəbilə tədbiq edilmiş qaydaların pozulması ilə bağlı 873 hal aşkar edildi. 140 nəfər səhər 9-dan axşam 5-ə qədər hərəkət etdiyinə görə cərimələndi. Maskasız hərəkət etdiyinə görə 753 vətəndaş cərimələndi. Daxili İşlər Nazirliyi vətəndaşlar tədbiq olunan məhdudiyyətlərə riayət etməyə çağırmağa davam edir. Əmək təftişi aparatı Gürcüstan Mingəçevirində monitoringi davam etdirir. Gündəlik olaraq müxtəlif obyektlərdə planlı yoxlamalar aparılır. Məhdudiyyətlərin növbəti mərhələsi çərçivəsində yoxlanılan müəssisələrdə ciddi pozuntular qeydə alınmayıb. Sadəcə bir halda müəssisə işçilərin kifayət sayda test edilməməsindən görə cərimələnib. Bu sezon 8.00-3-ün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın. Thank you.